Hörmətli tələ internet dinləyiciləri, sizinlə növbəti görüşümüz üçün məmnunluğumuzu bildiririk. Bir qədər fasilədən sonra yenidən biz sizinlə görüşməyi və özümüzə borc hesab edirik və biz bu günlər sizinlə deməli, ünsiyyətdə olacağımız mövzu milli varlıqlarımızın tənəzzülü, milli məktəblərimizdə yaşanan problemlər mövzusu üzrə sizinlə biz söhbəti davam etdirəcəyik. Belə ki, hörmətli, dəyərli dinləyicilər, milli düşüncəli ziyalılar. Məktəb plus müəllim bərabərdir, millətin gələcəyinin inkişafı, tərəqqisidir formulası bəşəri dünyamızda hər bir millətin qəbul etdiyi tərəfindən, milləti tərəfindən qəbul edilmiş amaldır. Bu qəbul edilmiş amalı saxlamaq üçün zamanın inkişafı ilə əlaqədar olaraq hər bir millət deməli, necə ayaqlaşırsa, elə də millətinin özünün dilini, dinini, mədəniyyətini, tarixini saxlaya bilir. Əks halda, millət özündə, millət tarixən böyük əziyyətlərlə nail olduğu sahəsi itkilərin hesabına əldə etdiyi varlığını qoruya bilmirsə, zaman-zaman bu varlıqlar deməli, itirilir. Bax, elə bu zaman-zaman millətin nail olduğu varlıqların itirilməsi prosesi bizim vətənimiz Gürcüstanda yaşayan və dövlətin qəbul etdiyi konstitusiyada biz Azərbaycanlılar milli azlıq kimi qəbul edilmiş türk kökənli, türk mənşəli Azərbaycanlıların həyatında özünü qabarıq formada göstərməsi danılmaz və göz önündədir. Keçmiş imperiya süqutundan sonra artıq məlumdur ki, 30 ilə yaxın bir vaxt keçir. Bu ərəfədə Gürcüstanda yaşayan Azərbaycanlıların taliyi, onların inkişaf tərəqqisi və yaxud da tənəzzülü nə formada oldu? Sizinlə yaxından da olsa, az da olsa biz konkret faktlara istinad edərək biz bu məsələni sizin nəzərinizə çatdıraq. Ona görə də biz, deməli, 30 il öncə keçmiş imperiya süqutundan əvvəlki vəziyyətlə indiki vəziyyət arasındakı bir oxşarlıq deməli, dinamikasını sizə izah edək. Belə ki, Gürcüstanda imperiya süqutu zamanı yaşayan Azərbaycanlıların sayı 735 mindən artıq idi. Məktəblərimizin sayı 183 idi. Həmin məktəblərdə çalışan milli kadrlar, müəllimlər müxtəlif fənlər üzrə 6500-dən artıq kadrımız çalışırdı və həmin 183 məktəbdə 41 mindən artıq şagird təhsil alırdı. Və eyni zamanda Gürcüstan Elm və Təhsil Nazirliyində, rayon və şəhər təhsil şöbələrində milliyyətcə Azərbaycanlı olan kadrlarımız çalışırdı və onlar bizim məktəb işləri ilə ciddi məşğul olurdu, lazım olanda bütün köməklikləri göstərirdi. Lakin artıq Sovet Birliyi dağıldıqdan sonra Gürcüstan dövləti beynəlxalq özünün hüquqi statusunu, demokratik hüquqi bir dövlət kimi, sərbəst bir dövlət kimi formalaşandan sonra artıq Gürcüstanda yaşayan xalqlar, o cümlədən Azərbaycanlıların həyat tərzi hansı səviyyədə inkişaf etdi, onun dinamikası, onun inkişaf tərəqqisi necə oldu və yaxud da tənəzzüləm getdi. Bunu isə indi biz sizə konkret faktlara söykənərək izah eləyək. Keçmiş 30 il ərzində bizim məktəblərimizin sayı, deməli, 183-dən 120-yə indi. Müəllimlərimizin sayı 6500-dən 3200-ə, şagirdlərimizin sayı 41 mindən 26 minə qədər indi. Yəni, bu rəqəmlər onu göstərir ki, deməli, 30 il ərzində Gürcüstanda yaşayan türk kökənli, türk mənşəli Azərbaycanlıların həyat tərzinin dinamikası inkişafa doğru yox, tənəzzülə doğru addımladı. Şəxsən, bir faktı mən izah etmək istəyirəm ki, Gürcüstan dövlətinin keçmiş sabiq prezidenti Mixail Saakaşvili dövründə, yəni 2003-2012-ci illər arasında onun prezident olduğu dövrdə bizim Gürcüstanda Azərbaycan dini məktəblərinin 63 məktəb obyekti və subyekti səhvlərlə əlaqədə olaraq bağlandı. Axı bu məktəbləri Mixail Saakaşvili və yaxud da Gürcüstan dövləti, indiki Gürcüstan dövləti tikməmişdi, hazırlamamışdı və yetişdirməmişdi. Bunu biz bütün zəhmətlə
keçmiş Sovet dövlətinin dönəmində millət öz tərəqqisi naminə, öz inkişafı naminə, ehtiyacı naminə bütün bu məktəblər açılmışdır. Lakin əfsuslar olsun ki, biz 63 məktəb bitirdik. Yəni, dediyim kimi, şagirdi, müəllimin sayı azaldı. Hələ bu azmış kimi, indi siz digər vəziyyətlərə baxın. Gürcüstanda 205 Azərbaycan kəndi var. Yəni, mən bölgədəki fəaliyyətimlə əlaqədar olaraq 1988-ci ildən bu günə kimi demək olar ki, Gürcüstanın bütün istiqamətlərində, bütün bölgələrində olan kəndlərdə, olan məktəblərdə mən ayda bir dəfə görüşüb ünsiyyətdə oluram. Həm təşkilatımın işinlə bağlı, həm də qəzetlə bağlı, həm də mənim təşkilatımın əsas meyarı deməli, hüquqi elmi metodiki maarifləndirmə işinə əlaqədar olaraq. 205 kəndin deməli, Sovet dönəmində yalnız 2-3 demək olar ki, kəndin adı dəyişdirilmişdi, tarixi adı dəyişdirilmişdi. Lakin Gürcüstan dövlət, hüquqi demokratik bir dövlət kimi tanınanda bir gecənin içərisində Bolnis rayonunun 38 kəndin adı dəyişdirildi. Gürcüstan dövləti beynəlxalq qanunlar qəbul edibdir. Yəni, daha dəqiq desək, 20 yaxın beynəlxalq qanun və 26 ölkə daxili qanun qəbul edibdir. Şəxsən, milli azlıq kimi biz həm ölkə konstitusiyasında, həm də Avropa Şurasında biz milli azlıq kimi tanınmışıq və təqdim olunmuşuq və milli azlıqla bağlı qəbul edilən Gürcüstan dövlətinin qəbul etdiyi beynəlxalq qanun olan Ramusun konvensiyanın 12-ci, 14-cü bəndlərində milli azlıqlara verilən təhsillə bağlı hüquqları var. Həmin təhsillə bağlı hüquqlarda isə milli azlıqların böyük üstünlükləri verilir. Gürcüstan dövləti parlamentdə bu qanunu rəsmi sürətdə qəbul edib, ratifikasiya olunub, hüquqi status alıbdır. Lakin onun şərtlərinə əməl olunmur. Əgər şərtlərinə əməl olunsaydı, biz bu günləri Gürcüstanda yaşayan azərbaycanlılar sərbəst, deməli, öz dilində, məktəbində təhsil almağı və hər tərəfli şaxələnməyi mövcud idi. Gürcüstan dövləti, təbii ki, Sovet dönəmində olduğu kimi ümumi dil öyrənişi, yəni rus dil öyrənişinə yanaşı, hər bir millətin, hər bir azlığın özünün ana dilində oxumağı, yazmağı, təhsil almaq hüquqları var idi. Eyni zamanda özünün tarixini, coğrafiyasını, dini mədəniyyətini öyrənməsi prosesi gedirdi. Amma əfsuslar olsun ki, indiki hüquqi demokratik dövlət kimi tanınan və özünü təqdim edən Gürcüstan dövlət rəhbərlikləri zaman-zaman milli azlıqla bağlı olan və qəbul etdiyi Ramusun konvensiyanın şərtlərini yalnız kağız üzərində yerinə yetirməklə beynəlxalq təşkilat rəhbərləri qarşısında çox səhv informasiya verirlər. Düzdür, biz ölkə vətəndaşıyıq və Gürcüstan dövlətinin dövlət dilini bilməliyik. Bu dil haqqında söhbət ayrı bir mövzu olacaq, ayrı bir danışılacaq bu gürcü dil haqqında. Çox əfsuslar olsun. Gürcü dilinin öyrənməsində birbaşa gürcü xalqının özü və gürcü sahəsində olan mütəxəssislərin özü və dövlətin özünün rəhbərliyinin böyük səhifə yol verdikləri faktı realdır. Neçə illərdir bu dili öyrənməsi üçün pullar xərclənir. Amma bu pulun hara xərcləndiyini, necə xərcləndiyini, bunu effektli bir vəziyyət yaradır ya yaratmır, bunun üçün yerli metodika lazımdır, yox, bu araşdırılmır. Bu, bəlkə də bəşər cəmiyyətdə mən genosid adlandırıram. Hal-hazırda məktəblərimizdə biz Azərbaycanların uşaqları dolayısıyla deməli, gürcü şöbələrinə birinci sinifdən qəbul edilir. Artıq elə məktəblər var ki, artıq birinci sinifdən qəbul edilmiş şagirdlər 10 sinifə gəlib çatıbdır. Sən bir işə bax ki, milliyyətcə onun genetik kodu, genetik kökü başqa bir millət ola-ola, yəni Azərbaycanlı ola-ola, onun gürcü bölməsinə qoyulur, orada oxumağı tələb olunur, lakin özünün, həmin millətin özünün ana dil və ədəbiyyat dərsi orada keçirilmir. Bundan böyük bir faciə ola bilərmi ki, sən bir millətin uşağını gürcü dili öyrənsin deyil, gürcü bölməsinə qəbul elə, amma orada həmin o uşağın özünün milliyyəliyinə məxsus olan dili və ədəbiyyat dərsi keçirilməsin. Mənim yaxşı adındadır, çox da uzaq olmayan bir vaxtda Şərq tərəfdarları adı altında bir
Nigeriya hökumət təşkilatının nümayəndələri bir 12-13 dövlətin nümayəndələri Gürcüstana gəlmişdi. Bu məsələlərlə bağlı bir görüş keçirirdi. O cümlədən biz məktəblərimizdə olduq və şəxsən bu məsələyə toxundu. Şəxsən Rumıniyadan olan nümayəndə məktəb direktoruna bu məsələ ilə bağlı sual verdikdə və cavab aldıqda ki, Gürcü bölməsində millətin oxuyan bu Azərbaycanlı uşaqlar öz ana dil və ədəbiyyat dərsini keçmir, o iclasdan çıxdı, ümumiyyətlə iclasa qayıtmadı. Yəni bu çox qeyri-qanuni bir faktdır. Bu bizim millətin assimilyasiyasına aparılan bir şərtdir.